Dekabrın 29-da Bakının Səbail rayonunun Badamdar qəsəbəsində Azərenerji açıq səhmdar cəmiyyətinin yenidən qurulan 220-110-10 kilovoltluq müşfiq və 110-35-10 kilovoltluq zavrat yarımstansiyaları istifadəyə verilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Azərenerji açıq səhmdar cəmiyyətinin prezidenti Babar Əzayev yarımstansiyalarda görülən yenidən qurma işləri barədə dövlətimizin başçısına məlumat verdi. Prezident İlham Əliyevin rəhbərliyi ilə respublikamızda həyata keçirilən geniş miqyaslı islahatlar enerji sektorunu da hər tərəfli əhatə edir. Azərbaycanın elektrik enerjisi təsərrüfatında köklü islahatların növbəti mərhələsi uğurla reallaşdırılır. Enerji sisteminin etibarlılığının təmin edilməsi və bu sahədə mükəmməl infrastrukturun yaradılması üçün ardıcıl və kompleks tədbirlər geniş fürsət alır. Son illərdə çoxsaylı yeni elektrik stansiyalarının və yarım stansiyaların açılışı, mövcudlarının bərpası ilə yanaşı, bərpa olunan enerjidən İtfadiyyədə geniş yer ayrılması istiqamətində çox mühüm layihələr icra olunub. Bütün bunlar göstərir ki, hazırda ölkəmizdə enerji sektorunun inkişafına, onun maddi-texniki bazasının gücləndirilməsinə xüsusi önəm verilir. Görülən işlərin nəticəsidir ki, hazırda Azərbaycan öz daxilində enerji tələbatını tam ödəməklə yanaşı, elektrik enerjisini ixrac da edir. Bu işlər ümumilikdə ölkəmizin iqtisadi potensialının möhkəmləndirilməsinə xidmət etməklə Azərbaycanda həyata keçirilən sosial-iqtisadi siyasətin uğurlu nəticələrinin göstəricisi kimi də xarakterizə olunur. Respublikamızın elektroenergetika sistemi ötən müddətdə tanınmaz dərəcədə dəyişib və bütün yenidən qurma tədbirləri perspektivdə nəzərə alınmaqla reallaşdırılıb. Ardıcıllıq və məqsəd yönlü səylər nəticəsində respublikamızın paytaxtı ilə yanaşı regionların da qısa müddətdə böyük irəliləyişə nail olunub. Həmin tədbirlər elektrik enerjisilə təchizatın əsaslı şəkildə yaxşılaşdırılmasına, ən müasir texnologiya və avadanlıqların tətbiqinə, elektrik şəbəkələrində yüklənmələrin azalmasına və texniki itkilərin minimuma endirilməsinə imkan yaradıb. Ujkar yaşayış məntəqələrini belə əhatə edən yenidən qurma tədbirləri çərçivəsində yaradılan müasir energetika qurğuları və yeni güc mərkəzləri həmin xarici görünüşünə görə əvvəlkilərdən kəskin fərqlənir, həm də böyük texniki üstünlüklərə malikdir. Ölkəmizin bütün bölgələrində qeyri neft sektorunun, kənd təsərrüfatının inkişafı, yerli də sənayiləşmə diqqət mərkəzində olduğundan, energetika kompleksinin zamanın tələblərinə uyğun köklü şəkildə təkmilləşdirilməsi də başlıca prioritetlərdəndir. 2018-ci ilin sentyabrından ölkəmizin enerji Sistemində islahatların keyfiyyətli yeni mərhələsinə start verilib. Yerli və xarici mütəxəssislərin rəyi nəzərə alınmaqla 2018-2021-ci illəri əhatə edən mükəmməl reabilitasiya proqramı hazırlanaraq dərhal icrasına başlanılıb. Bu proqramın həyata keçirilməsində əsas məqsəd itirilmiş gücləri bərpa etmək, enerji sisteminin etibarlığı və dayanıqlığını təmin edib inkişafa nail olmaqla yanaşı, 800 meqavttan artıq itirilmiş gücü bərpa etməkdir. Bu günə qədər 400 meqavt itirilmiş güc artıq bərpa olunub. Diqqətə çatdırılmalı Azərenerji Açıq Səhmdar Cəmiyyəti 12 elektrik stansiyasında və sistem əhəmiyyətli 20-yədək yarım stansiyada tikinti, yenidən qurma və bərpa işləri həyata keçirir. Ötən ildən başlayaraq mövcud 87 yarım stansiyadan ikisində yenidən qurma işləri artıq başa çatdırılıb. 20-yədək yarım stansiyada isə bu tədbirlər davam edir. 210, 110, 10 kilovoltluq müşvik və 110, 35, 10 kilovoltluq zabrat yarım stansiyaları da ən müasir standartlar səviyyəsində yenidən qurulub. Silsilə tədbirlər sayəsində müşvik və Zabrad yarımstansiyalarının dayanıqlığı, etibarlığı və təhlükəsizliyi təmin olunub. Prezident İlham Əliyev Müşfük yarımstansiyasını işə saldı. Dövlətimizin başçısına 110 35 10 kilovoltluq Zabrad yarımstansiyasında aparılan yenidənqurma tədbirləri barədə də məlumat verildi. Bildirildi ki, bu energetika qurğusunun gücü 160 meqavolt amperə çatdırılıb. Prezident İlham Əliyev Müşfük yarımstansiyasından SCADA dispatcher idarəetmə sistemi vasitəsilə Zabrad yarımstansiyasında işə saldı. Sonra dövlətimizin başçısı Azərbaycan elektroenergetika kompleksinin sistem olaraq formalaşmasının 120, paylayıcı elektrik şəbəkəsinin yaradılmasının 90 illiyinə həsr edilən Azərbaycan elektroenergetikası kitabı təqdim olundu.